Azərbaycan sərhədçiləri təmas xəttində bir neçə mövqedə irəli və strateji yüksəklikləri əldə edib. Bunu Azərbaycan sərhəd mühafizəsinin yaranmasının 100 illiyi ilə bağlı keçirilən mətbuat konfransında Dövlət Sərhəd Xidmətinin aparat rəhbəri general-mayor Elçin İbrahimov bildirib. Qeyd edib ki, ölkə prezidentinin qərarı ilə bir müddət əvvəl Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının tərkibində Qazax əlahidə sərhəd diviziyası yaradılıb. Azərbaycan-Ermənistan sərhədinin Qazax ərazisindən keçən hissəsində sərhəd hissələri xidməti təşkil edilib. Ötən ilin sonunda burada xidmətə başlayan hərbi qulluqçular üçün 75 sərhəd döyüş məntəqəsi inşa edilərək istifadəyə verilib. Aparat rəhbərinin sözlərinə görə həmin ərazilərdə son aylarda gərginlik müşahidə olunub, bu Ermənistan silahlı qüvvələrinin törətdiyi təxribatlar onların Azərbaycan ərazilərinə doğru öz döyüş mövqelərini irəli çəkmək istəyi ilə bağlı olub. Azərbaycan tərəfi buna layiqli cavab verib. Bizim tərəfimizdən bu cəhdlər nəzərə alınaraq qabaqlayıcı tədbirlər görülmüş, bir sıra istiqamətlərdə, strateji əhəmiyyətli yüksəkliklərdə yeni mövqelər tutulmuşdur və bu mövqelərin tutulması Ermənistan silahlı qüvvələrinin bölmələrinin döyüş postlarını və həmin postlara hərəkət edən yolları nəzarətdə saxlamaq üçün daha optimal imkanlar yaranmışdır. Bu müddət ərzində bizim hərbi qulluqçular tərəfindən düşmən tərəfin aramsız atəşi altında mühəndis işləri, bizim sərhəd döyüş məntəqələrinə şəxsiyyətin və nəqliyyat vasitələrinin təhlükəsizlik hərəkət etməsi üçün val yollarının çəkilməsi tapşırıqları uğurla yerinə yetirilmişdir. Bu müddətdə düşmən mövqelərinə bizim mühəndis texnikamıza, yük nəqliyyat vasitələrimizə, hətta hərbi tip avtomaşınımıza qarşı atəş açılmış. Nəticədə bizim iki hərbi qulluqçumuz yaralanmışdır. Görülmüş təxirəsalınmaz təxliyyə tədbirlərinin nəticəsində onların həyatı xilas edilmişdir və hal-hazırda sağlamlıqları üçün heç bir təhlükə yoxdur. Bütün bu hallarda Ermənistan bölmələrinin döyüş mövqeləri adekvat cavab atəşi ilə susturulmuşdur.